İngilis dilini necə öyrənim deyəndə insanların əksəriyyətinin ağlına gələn cavab olur ki, gərək super bir müəllim olsun, yəni daha doğrusu bahalı bir müəllim olsun, belə möhtəşəm bir dərsliyi olmalıdır, o hardasa yazılmalıdır və bahalı qiymətlərə biz onu almalıyıq, başqa cür sən ingilis dilini öyrənə bilmərsin. Yəqin ki, bu sizə tanış fikirlərdir, dostlar, və bu günləri də bax, bu dediyim kriteriyalarda olan dil mərkəzləri çoxdur. Bu barədə artıq danışmışam ki, bu belədirmi, belə deyilmi, bunu xüsusilə mən səhifəmə qoşulan yeni insanlar ki, bir də belə xatırlatma olaraq deyirəm və sizə bilir ki, bu günləri maliyyəti çox ucuz olan, amma dəyəri həddindən artıq yüksək olan bir dərslik barədə də. Əslində, dərslik də deyir, bir kitabça barədə danışacağım inşallah. Dostlar, biz artıq dedik ki, bu dil öyrənmə prosesi ki var, bu məktəblərdə bağlı qapılar arxasında super müəllimlər tərəfindən tədris edilən bir bacarıq deyilir. Bunlar varmı? Var. Bunlar bizə harada daha çox yardım edə bilər? O insanlara ki, dilin akademik tərəflərini öyrənirlər, qısa və yaxud da ki, uzun müddətdə IELTS, TOEFL və buna bənzər akademik imtihanlar verəcəklər və s. və s. və s. Amma biz oturaq, məsələn, öz ana dilimizi illərlə öyrənmişik. Fərz edək ki, ən belə primitiv üslubda danışmaq üçün biz 0 yaşından olarmışaq, 6 yaşına qədər bunu bacarır. Biz 6 il o zaman bu kurslara pul xərcləyək. Kim 6 il kursa gedib? Cavab, heç kim. Bu o deməkdir ki, dostlar, biz kurslara nə qədər yaxşı kursa da geçsək, nə qədər istedadlı müəllim yanına geçsək, nə qədər bahalı dərsi istifadə etsək, bizim yenə də orada gördüyümüz işlərin, necə deyərlər, əhəmiyyəti, faydası, faydalılıq əmsalı belə deyərik, cəmi 5-də 1-dir. Yəni, 5-də 4-dür yerində sən özün self-study şəklində eləməlisən. Və burada ilk dəfə belə bir sual çıxır. Yaxşı, self-study edərkən nələr üzərində işləyim? Düzdür, dostlar, burada da çox faydalı dəstliklər var. Məsələn, mən çox insanlarla self-study ilə işləyirəm, onlara materiallara falan təchiz eləyirəm. Amma deyək ki, indi hamı da ödəniş eləmək istəməz, nə bilim, ödəniş bir qədər onun büdcəsindən uyğun gəlməz və s. Nə çatsın köməklərini? Elə desinlər ki, və s. pul ödəyə bilmirəm, onda elə oturaq evdə. Yox, dostlar, çox kiçik bir dənə sizə və faydalı bir dərslik deyim. Storybooklar, yəni hekayə kitabları. Bu barədə mən videolarımda daha doğrusu çox paylaşmışam. Storybooklar nədir? Onları hansı planla işləmək lazımdır? Hər səviyyədən üçün storybook lazımdır. Bunlar burada danışmışam, təkrar etməyim ki, çox yormasın sizi, amma kim istəsə mənə yazsın, linkini göndərirəm. Qısaca demək istəyirəm ki, niyə görə storybooklar? Bax, bu qədər dəstliyin içərisində niyə görə mən hekayə kitabları seçirəm? Birincisi ona görə ki, bu problemlərlə yüksək IELTS, TOEFL dərəcəsi, ingilis dilli universitetdə oxuyub, amma yenə də ingiliscə yaxşı danışa bilməmək mənim də başıma gəlmişdi. Və bunun ilk dəfə müalicəsi mənə deyərək öz İngiltərədəki supervisorim tərəfindən storybook olaraq təklif edilmişdi. Təbii ki, mən demirəm ki, hekayə kitabları bəhs edər. Xeyr, çoxlu materiallarsa olacaq, amma başlanğıc olaraq bu əla materiallardır. Oxuyursunuz hekayələri, hər səviyyədə yazılmış hekayələr və xüsusilə onları audio versiyası ilə bilişdə alın. Oxuya-oxuya dinləyin. Siz orada təkcə sözlərin mənasını deyil, cümlələrin tərcüməsini deyil, həmçində onların səslənişini eşidəcəksiniz. İntonasiya, vurğu, sözlərin tələffüsü, yəni bu artıq faktdır, ispat olunub ki, insan dinləyərək daha yaxşı mənimsəyir daha doğrusu. Oxuyaraq əzbərləyirsən, hə, bir dənə mövzu götürüb səhər axşam əzbərləyib, çıxıb insanların qarşısında danışıb, üç gündən sonra o mövzunu unuda bilərsən, necə ki, məktəblərdə şeylər əzbərləyirdik. Amma insan bir şey ki, dinləməklə mənimsəyir, o ömrünün sonuna qədər onunla qalır. Bax, buna görə də storybook və ya hekayə kitabları əladır. Mükəmməldir, zövq verir, atırsan qulağına, maliyyəti nə qədərdir? 2 manat, bəzən 3 manat, ən bahalı halda. Hər səviyyədən 5 dənə kitab aldığın zaman 15 manatdan çox sənin pulun çıxmayacaq. Amma 15 manatı sən gör, o bahalı kurslarda bir dənə kitabın, bir workbookunu ala bilərsən, verməyəcəklər sənə. Və storybookdan işte mənə daha bir faydası olur ki, bunun üçün müəllimə ehtiyac yoxdur. Qoyursan qabağına, oxuyursan, tərcümə, dinlədin, danışdın. İndi yenə deyirəm, mexanizmləri izah eləmişəm. Səhifəmdə baxarsın, necə danış, nə qədər qulaq az, hansı saat. Amma burada sadəcə demək istəyirəm ki, bahalılıq həmişə keyfiyyət anlamına gəlmir. Və mən buna inanıram ki, şəxsi təcrübəmlə deyirəm, hər şeyi qoyuram kənara. İnsan bu dili, yəni istənilən dili mənimsəmənin yeganə yolu self-study-dən keçir, yəni özün-özünü öyrətməkdən. Kimsə sənə bu dili öyrətməyəcək, dostlar. Heç kim sənə öyrətməyəcək. Uğurlar.